Ukrayna silahlı qüvvələri Rusiya ərazilərinə aviazərbələr endirməkdə davam edir. Martın 26-sından 27-sinə keçən gecə Rusiya hava hücumundan müdafiə sistemləri Belqrad vilayəti üzərində 18 Vampir MLRS mərmisini məhv edib. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat verib. Gecə rəsmi Kiyev RM-70 Vampir reaktiv yayılım atəş sistemi ilə Rusiya ərazisindəki hədəflərə hücum həyata keçirmək cəhdinin qarşısını alıb deyə xəbərdə qeyd edilib. Nazirlikdən o da bildirilib ki, Belqrad vilayətində raket təhlükəsi elan edilib.